Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyanın hava hücumundan müdafiə qüvvələri qərb hərbi texnikasının böyük partiyası ilə yüklənmiş Ukrayna hərbi nəqliyyat təyyarəsini vurub. Report RIA Novosti istinadən xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi General-Mayor Igor Konashenkov bildirib. Onun sözlərinə görə, Rusiyanın Odessa vilayətindəki hava hücumundan müdafiə sistemləri Ukraynaya məxsus hərbi nəqliyyat təyyarəsini havada vurub. O qeyd edib ki, təyyarənin göyərtəsində qərb ölkələrinin Ukraynaya tədarük etdiyi silahların böyük bir hissəsi olub.